Kanalımıza abone olun. Videolarımızı beğenmeyi unutmayın. Amin. Onun adı neydi? İlkin, Səbuhi, Nicat. Yox ya, yadımdan çıxdı. Lap nənəmin gününə düşdüm. Adətən yaşlı insanlar kimlərinsə adını dəyişik salanda, unudanda yaşlılıq əlaməti deyirlər. Mən gənc adamam. Bəs məndə niyə belə hallar baş verir? Bir çoxları yəqin ki, mənim kimi əşyaların adlarını unudur. Hətta əşyaların qoyduğu yeri belə xatırlamır. Bəs səbəb nədir? Gəlin birlikdə izləyək. Daha çox yaşlı insanlarda rastlaşmağa adət etdiyimiz, hətta yaşlılıq sindromu kimi tanıdığımız yaddaş problemi indi gənclərdə, hətta məktəb yaşlı uşaqlarda belə müşahidə olunur. Mütəxəssislər isə bildirirlər ki, yaddaş zəifliyi, diqqət əksikliyinin səbəbləri müxtəlifdir. Beyində yaşla əlaqədar dəyişikliklər, kəllə beyin travması, müxtəlif növ xəstəliklərlə yanaşı digər amillərlə də əlaqəli ola bilər. Xəstəliklərlə bağlı yaddaş zəifliyi yaşanırsa, müalicə mütləqdir. Digər hallarda isə ola bilər ki, insan hər hansı orqanda bir narahatlıq var, ona görə yaddaşla bağlı problemlər yaşayır. Məsələn, hər hansı bir element çatmır, vitamin çatmır, qalxanvari vəz problemləri var və yaxud da ki, qan azlığı var və yaxud da ki, beyin məşəli hər hansı bir narahatlığı var və bu insanlar isə adətən rejimsizlikdən dolayı və yaxud da ki, yuxusuzluqdan dolayı, monitor qarşısında daha çox oturmaqdan dolayı, telefonla daha çox oynamaqdan dolayı və yaxud da ki, hər hansı bir narahatlığından dolayı, həyəcan, təşvişdən dolayı ola bilir ki, bu da insanın hər hansı orqan problemi deyil, amma yəni adamın rejimə düşdüyü təqdirdə, adam pis vərdişlərdən əl çəkdiyi təqdirdə o zaman yaddaş problemi və yaxud da ki, unutqanlıq problemi geri dönə bilir. Bəs görürsən, paytaxt sakinləri unutqanlıqdan əziyyət çəkirmi? Məsələn, evdən nəsə tapışırıblar, o yaddan çıxıb yadıma salmağa çalışmışam, alınmayıb. Məsələn, bir şeyi unudursan, geri görürsən ki, nəsə yaddan çıxdı, geri qayıdıb onu götürürsən. Bu nə zamanlar olur sizdə? Tələsəndə. Məsələn, dünən yediyim yemək, bu dəqiqə yadımda deyil, gün orta yediyim yemək yadımda deyil. Ya zəng olun, ad boy verirəm mühüm bir yerdə. Sonra birdən yadıma düşür ki, tutalım. Səhərsi yadıma düşür ki, bəs frankət zəng eləmişdi. Stres keçirdiyim müddətdə, məsələn, mən imtihan verərkən həyəcanlanmışdım. Yəni, bildiklərimi də yadımdan çıxartmışdım. Bir dəqiqə sonra unuduram, yadıma salmaqda çətinlik çəkirəm. Məsəl üçün, hansısa bir söz dediyim vaxtı, həmin vaxtı həmin sözü bir 5 dəqiqə falan fikirləşən vaxtlarım olur. Ya da ki, evdən çıxanda deyirəm ki, bugün bunu eləyəsəyəm, amma qaydanda görürəm ki, yox, eləməmişəm. Belə unutqanlıqlar tez-tez baş verir məndə. Gündəlik rasyonda vitamin və minerallarla zəngin qidaların qəbuluna üstünlük verilməlidir. Meyvə tərəvəzlər, çərəz və toxumlar orqanizmin mineral maddələr və vitaminlərlə təmin olunmasında əvəzsiz rol oynayır. Çiy su tükətimi isə beynin normal funksiyasının bərpasında xüsusi rol oynayır. Xüsusən rənginə görə fərqlənən bəzi meyvə tərəvəzin istifadəsinə gəlincə isə meyvə və tərəvəzlərin gündəlik istehlakı olduqca vacibdir. Burada xüsusilə də qırmızı çuğundur, badımcan, tünd yaşıl rəngli tərəvəzlər, eləcə də almanın istehlakını qeyd etmək olar. Hansı ki, gündəlik mövsümü meyvə və tərəvəzlərin istehlakı beynin normal fəaliyyəti üçün olduqca vacibdir. Balıq məhsullarının istehlakı da olduqca önəmlidir. Çünki tərkibi omega 3 yağ turşuları və B6 vitamini ilə zəngindir, hansı ki bu da yaddaşın gücləndirilməsinə və zihni qabiliyyətə təsir göstərir. Yaddaş gücləndirən digər məhsullardan biri də ispanaqdır. Onun tərkibindəki faydalı maddələr sinir sisteminə sakitləşdirici təsir göstərir və qavramanı, zihni qabiliyyəti yaxşılaşdırır. Xüsusən də omega 3 yağ turşuları ilə zəngin olan kətan toxumu zihni qabiliyyətin inkişafına faydalı olan ən yaxşı qidalardan biridir. Yüksək biokimyəvi tərkibə malik yumurtanın da qida rasyonunda yeri önəmlidir. Belə ki, tərkibi proteinlə zəngin olduğu üçün beyin hüceyrələrini qidalandırır və beynin normal fəaliyyətini, normal funksiyada fəaliyyətini təmin edir. Bunlarla yanaşı, yaxşı dəmlənmiş çay və ada çayı bitkisi də yaddaş qabiliyyətinin inkişafına müsbət təsir göstərir. Şahnum Qasımova, Səbuhi Mustafayev, STV Xəbər.